Varsa sıyırdı be lan. Gel görüm ha, gel görüm bunu. Bunun çocuğu, sen bunun hayatına, bacasına, sen bunun şeraitine, bu ev, bütün rayonlarda özüne şerait kurulur ki, bakma da. Birden seyirci günü bunu aktarıp eleyende bu kaçsın gizlensin. Ezemet, bizi dağa taşan yasal mı sen? Ya, ne olur? Ezemet, görmüyor sen ne olur? Bütün rayon senden danışır, bütün kent senden danışır. Senin, ne bileyim, o kara kara işlerinden danışır. Bəli, camatı alladıb pulunu mənimsəməyindən danışır, nə bilim, qoca-qoca arvatları başlarını alladırsan, ay, nə bilim, pul verəcəm, nə qayıracam, niyə niyəcəm, götürüb şey, qırqızılların alırsan əlindən, nə bilim, bütün... Ay, bəsdir, nə? Bax, siz ikiniz, güya ki, qohumuq, güya belə adam adama paddeşki olar. Ay, sən camahata pul atarsan, biz də sənə paddeşki olacaq. Kimə pul atarsın? Kim pul atar? Kimə pul atar? Sən özün bilirsən ki, Şəmi, sən məni uşaqla tap, bir dəqiqə, sən... Biraz geç tanımışıq, biz qohumuq, əsas Şəmi'lə qohumuq. Yaxşı, görə, mən səni bir çağda tanıyalım. Çöşür, bax, qulaqaz, ikiniz də bilirsiniz ki, mən, məsəl üçün, nə kiməsə ata bilərəm, düzdür, nəsə maşinlikli eləyə bilərəm, fırrada bilərəm, amma allatmaq söhbəti məndə yoxdur. Onun pul söhbətində mən kiməsə allatmaq, yalan demək, belə söhbət ola bilməz. Fırratmaq, eləmək, belə o doğruqdur. Söz ayrı sözdür, bu nə tər eyni şey olar. Əzəmət, bir dəqiqə, camatın pulun atmısan, gətir, camatın pulun qaytar, vəsio. Eldarın 5 sumatını deyirsən sən? Hə, Eldar özü gəldi belə zəyir ki, alabını xayc deyərsən, heç qaytarmasan da olar. Ustasını, kişi, Eldar kimdir? Biz allatdığın adamı deyirik, Eldar kimdir? Firuzun torpaq sahəsini deyirsən. Qrupu işlərlə məşğul. 6 hektar sahəni deyirsən, o qarqdalı zat. Onu deyirsən, nə deyirsən? Sən maşeniksən, əməlli başqa. Özünü yandıra-yandıra gelirsən, düzgüz eləmək. Qardaş, nə problem? Mən konkret deyirəm ki, nədir? Problemin nədir? Nəyə görə yəlm? Sən bir döy, iki döy, buna bax, aşam, yadına düşmür. Sən nəyə görə yəlm sən? Kişi, şüfə xalanın pulunu allatmışsan sən, götür ver da. Arvadı allatmışsan ki, ay Eurovision'a çıxardacam, Bakıda sənə klip çəkəcəm, prodüsür eləyəcəm. Cavanları ki, allatdın, gördün, allanmır, keçdin şu qocalara. Bəsdür, sizin o şüfə xalandan qar yağır, abırdan qar olur, abırdan qar olur. Deyirsən ki, bir dənə balaca qar topu ver, atım sən üstünə. Deyir, qar var, hanı qar yox. Sən tanıyır. Gəlib mənə şey edirsən ki, şüfə xalandan, nə bilim, pul götürürsən, neynə? Əzəmət, bir misbak oyunu biz burada səndən söhbət pulun qaytar, vəsio, Əzəmət. Mən heç kimlə pul götürmək, sən mənə inanmırsan? İnanmırsan mənə? Kim inanır sənə? Arvad, oradan qəndlə çörək gətir. Qəndlə çörək. Ay kişi, and içmək lazım. Ay, bizə and içmək lazım deyə burada. Ay, nə and içmək, ay kişi, inanmırsan özüm bilərsən, mən zaftirik eləməmişəm azından ölürüm. Çay deyilə, çay, şirin çay, qoy stola gələcəm indi ora. Çörək, qənd, çay. Yemək vaxtıdır, söhbət eləməyə gəlir. Nə söhbət deyirəm, götürməmişəm, video kamera yazıb, bu bir, gözlə, göstərəcək materialları sənə. Qulaq əsək kişi. Sənə verdiyi o pullar var idi ha, bu 30 min. Nə qədər? O 30 min pul var idi ha, özə bir manatlıqlarla verir. Bütün, bax, hamısının bir-bir seriyaların yazıb pulları. Şəkillərin çəkib, gedib hələ şəkilləri çıxartdırıb. O üçün çufa qala. Hamısında sübutla, dəlillə ki, sərsügün problem olmasın. Pul yoxdur, nəyə yəsən mən? Nəyə yəsən mən? Çıx, çıx! Gələk kimsə, gələk. Gələk, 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 gələk